Salam hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş MTQ 93 yaşayış kompleksinin yeni mənzilimiz satışa çıxıb. Mənzillə tanış edəcəm sizi. Mənzil 6 mərtəbəli binanın hündür 1-ci mərtəbəsində yerləşir. Girərkən belə bir geniş dəhlizi var. Belə bir zal mövcuddur. Bu laminatdır. Şimdi geniş dəhlizi var. Mənzilimizin ümumi sahəsi 73 kvadrat metrdir. Belə bir sanitar qovşağı mövcuddur. Mənzilimizin pir dekazı çox uğurla bölünüb. Yəni bütün otaqların ayrı ayrılıqda hamısının pəncərəsi mövcuddur. Belə bir mətbəxi var. Bolu dikdir. İstilik radiatorlar quraşdırılıb, adisyon quraşdırılıb. Gördüyünüz kimi belə bir eyvan da var. İstədiyiniz halda açıb, yəni uşaq otağına qata bilərsiniz. Və yaxud da ki, olduğu kimi saxlaya bilərsiniz. Bura mənzilimizin desksidir. Gördüyünüz balkon qarşıdadır. Və belə bir yataq otağımız mövcuddur. Hörmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın.